Sıraxanı rayonunda kuryerinin avtomobilindən 6 ədəd son model iPhone markalı mobil telefonun oğurlanması cinayəti müstədacılıb. Məlum olub ki, təsadüfi oğurluq deyil. Oğurluq xüsusi ssenari ilə həyata keçirilib. Ssenarinin müəllifi yalnız sonluğu düz yazmayıb. Polis əməkdaşları ora düzəlişlər ediblər. Oğru saxlanılıb. Ssenari əsasən bahalı telefonlar sifariş, sonra onları oğurlamaq olub. Cinayət planına gəlincə, hadisə Sıraxanı rayonu Qaracuxur qəsəbəsində baş verib. Belə ki, Bakıda bir nəfər əvvəlcə mağazalardan birindən onlayn yolla 6 ədəd son model telefon sifarişi edib. Dükanda kuryer kimi çalışan şəxs həmin telefonları müştəriyə təhvil vermək üçün təqdim edilən ünvanə gəlib. Lakin kuryer telefonla əlaqə saxlayarkən müştəri ona yanlış adres verərək özünün yaşamadığı binaya istiqamətləndirib. Sonra isə Qaraçuxurda bir an qabağına çağırdım. Ona bildirdim ki, yuxarı qalıq telefonların pulunu götür. Telefonlarım maşında olduğunu gördüm. Şüşəsini sındıraraq daşla maşından telefonları götürərək oradan uzaqlaşdı. Qəssən özüm yuxarı göndərdim ki, maşın sahibsiz qalsın və telefonları oradan götürsün. Kuryer geri qaydıb avtomobilinə yaxınlaşarkən rastlaşdığı sürpriz barədə polisa məlumat verib. 32-ci polis bölməsinin əməkdaşları ərazini nəzarətə götürüb, müşahidə kameralarına baxış keçirib. Həmin şəxs mağazalardan birində oğurladığı telefonları satarkən müşahidə kameralarına düşüb. Əməliyyat-axtarış tədbirləri ilə o həbs edilərək istintaqa təhvil verilib, lakin saxlanılan anadək telefonları satıb. Oğradığım telefonları daha sonra Neftçilər metro stansiyasının yaxınlığında 7200 manata satdım. Həmin şəxsin paytaxt daxilində analoji cinayətlər törətməsi istisna olunmur. Faqla bağlı araşdırmalar aparılır.